Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Efirdə sizin həkim verilişidir. Bugün bizim qonağımız Türkiyə Koloproktologiya Cəmiyyətinin üzvü, ümumi cərrah koloproktoloq doktor Türkan Gündüz xanımdır. Xoş gəlmişsiniz Türkan xanım. Bugün biz onunla yoğun və düz bağırsaqda yaranan xəstəliklərdən bəhs edəcəyik. Bir daha sizi salamlayıram Türkan xanım. Birbaşa mövzumuza girək. Gündəmdə olan bir xəstəlikdir belə deyək və çox geniş yayılıbdır. Ümumiyyətlə, yoğun və düz bağırsaqda yaranan xəstəliklər hansılardır? Birinci ondan başlayaq. Təşəkkür edirəm dəvətinizə görə əvvəla. Buradan qeyd etmək istəyirəm ki, yoğun bağırsaq xəstəlikləri və düz bağırsaq xəstəlikləri ümumiyyətlə gündəmimizə çox yayılıbdır. Bunlardan birini mən, yəni əlbəttə burada bir neçə xəstəliklər var. Biri ən çox qlobal olan qəbizlik problemini mən gündəmə gətirmək istəyirəm. Çünki insanlarımız arasında çox yayılıb bu qəbizlik problemi və buradan qeyd edeyim ki, qəbizlik nədən yaranır? Bəzən elə alimlər fikirləşirlər ki, qəbizlik bir xəstəlikdirmi, yoxsa bu hansısa bir yəni məsələn qidalanmamızın mı və yaşam tərzimizin düzgün olmamasından bağlı olaraq mı yaranır bu qəbizlik problemi? Ona görə də biz belə deyərdik, bağırsağın uzanması əgər anatomik nədənlərin içərisində yer alırsa, məsələn, anadan gəlmə səbəblər var ki, burada qəbizliyin əsas səbəblərindən biridir. Və qəbizlik genetik faktor da daşıyır bəzən. Yəni. Görürsən ki, anada, atada və yaxud da qohum-əqrabada kimdəsə qəbizlik problemi var və bu da genetik olaraq ötürülür. Bəzən olur ki, buradan onu da qeyd edeyim ki, yaşam tərzinin yenə deyirəm, heç bir nədən yoxdur. Qidalanma rejiminin düzgün olmaması, fast food yeyəcəklərinin olması, oturaq həyat tərzinin çox olması, masa başı məsələn oturaq həyat tərzi keçən insanlarda daha çox qəbizlik problemi olur. Çünki nədən? Bağırsağın hərəkəti üçün, yəni peristaltikası üçün daha doğrusu hərəkət lazımdır. Bu da hərəkət məhdudiyyətinin olmasını gətirib çıxarır əlbəttə ki, oturaq həyat tərzi və mayenin az qəbul eləməsindən dolayı yarana bilir. Bəzən baxırsan ki, bu xəstələrimizə sual versən ki, nədən səndə məsələn biz kolonoskopiya və yaxud da iriqografik müayinə üsulları var ki, biz bu müayinələrə aparırıq, baxırıq, görürük ki, xəstədə heç bir problem yoxdur bağırsağında. Sadəcə peristaltikada, yəni bağırsaq peristaltika nə deməkdir? Hərəkət, bağırsağın hərəkətində bir problem var və biz bunu normal anamnez toplayanda, yəni xəstə haqqında, xəstəlik tarixçəsi haqqında məlumat toplayanda baxırsan, görsən ki, bunun qidalanma rejiminin qətiyyən yanlış olmağı, yəni məsələn gündə 2 dəfə yeyir amma çox porsiyalarla yeyir. Yəni ölçülərdə, bəli, bəli. Və yaxud da suyu mayeni həddindən artıq az qəbul edir. Bəzən görsən, yenə xəstələrim var ki, deyir, mən susuyanda çay içirəm. Xeyr, bu əsla belə deyil. Suyun öz yeri var, çayın öz yeri var. Gün ərzində heç olmasa 8-10 stəkan su içmək lazımdır. Əgər əlbəttə ki, yanaşı gedən hər hansı bir xəstəlik yoxdursa, məsələn, bu xəstənin əgər CD çıxartma haqqında problem yoxdursa və yaxud da hər hansı bir şəkər problemi yoxdursa, bu mayeni eləməkdə heç bir problem yoxdur. Mayeni rahatlıqla içə bilər. Bir də bunu qeyd edeyim ki, qəbizliyə səbəb olan bir neçə xəstəliklər var ki, hansı ki o xəstəliklərdən dolayı dərman preparatlarının qəbul elədikləri zaman bu da qəbizliyə nədən ola bilir. Məsələn, şəkərli diabet xəstələrimiz olur. Baxırsan, şəkər dərmanı qəbul edirlər. Hipotiroid, yəni tiroid, yəni zobun olması və buna qarşı qəbul edilən preparatların təyini və yaxud da allergiyaya qarşı antihistamin preparatlar, yəni allergiya əleyhinə olan dərman preparatları, bunlar da bağırsağın peristaltikasına həqiqətən ciddi bir təsir göstərir və xəstədə başlayır peristaltikada problem yaranmağa. Yəni biz bunların qarşısını almaq üçün ona görə deyirəm ki, yəni sırf bağırsaq həkimi deyib keçmək lazım deyil. Biz bunları yəni hər bir həkimin vəzifəsidir. Yəni biz də həmçinin xəstə bizə müraciət elədiyi zaman bunun genel olaraq, yəni ümumi olaraq biz bu xəstəyə baxış keçiririk. Yəni bu mənə bağırsaq şikayəti ilə gəlib, amma bağırsaq şikayətinin altında yatan bir çox nədənlər o bağırsaq xəstəliyinə əmələ gətirə bilər, qəbizliyə əmələ gətirə bilər. Ona görə də biz xəstəmizi həmişə anamnez topladıqdan sonra, əgər məsələn nədənsə şübhələnirəmsə, hormonal bir analiz təhlili istəyirəm. Yəni diaqnoz qoymaq üçün, dəqiq diaqnoz qoymaq üçün. Çünki ən çox gənc xəstələrimizdə olur ki, məsələn 17-16 yaşlı uşaqlarda baxırsan ki, bunları kolonoskopiya edirsən, bağırsağında uzanma var və peristaltikada problem var. Nə etməliyik? Həmin yaşda insanları biz əməliyyat mı etməliyik? Xeyr. Əlbəttə biz tiroid hormonlarını, yəni hormonları veririk.
Və bu hormonların nəticəsində əsasən biz müalicə taktikamızı seçirik. İnanıram sizə ki, bu müalicədən sonra xəstəmiz bir 6 ay ərzində, 3 ay ərzində tam bərpa olunur və buna heç bir müalicə, yəni belə deyim, operativ tədbir lazım olmur. Ona görə hansı həddə bəs siz artıq əməliyyata gedirsiniz? Artıq hansı həddə? Bəzən xəstələrimiz gəlir, baxırıq ki, ileqografik müayinə edirik, baxırıq heç bir dərman preparatını və tiroid hormonları, məsələn üçün, normal stabilləşibsə və buna baxmayaraq, hələ xəstədə, peristaltikada problem varsa, onda biz və xəstə də deyir ki, mən defikasiya aktım 10 gündən, 15 gündən bir ayaq yoluna gedən pasientlarımız olur. Ona görə də biz o zaman biz əlavə orada olan segmentlər, ilgəkləri götürürük və anastomoz qoyuruq, ucca anastomoz qoyuruq xəstəmizə. Və bu zamanda əlbəttə ki, gözəl bir nəticə əldə edirik, xəstənin o peristaltikasında problem aradan qalxır. Bu yanda gənc xəstələrimizə aid də ən çox. Psixoloji da ola bilər, məsələn. Əlbəttə. Bəli. Yanaşı gedən sinir mənşəli, yəni belə deyim, yəni hər bir həkim ümumiyyətlə yaxşı bir psixoloq olmalıdır. Bunu qeyd edeyim ilk başda. Çünki biz xəstə ilə söhbət edəndə artıq mən o qədər xəstə görmüşəm ki, belə pis çıxmasın. Yəni xəstəni gördüyüm zaman artıq bilirəm ki, bu xəstə hansı psixologiyaya sahibdir. Bu əsəb mənşəlidir yoxsa yox və yaxud da endokrin səbəbi var. Və bunu biz araşdırırıq. Bəli, sinir mənşəli dərman preparatları da qəbul etdiyin zaman işimiz nədən çətinləşir? Çünki burada sinir mənşəli preparat qəbul edəndə bu da zəiflik, peristaltikada problem yaradır. Ona görə də biz yanaşı gedən həm sinir mənşəli dərman preparatı təyin edirəm, məsələn, həm əsəbləri müalicə olunur pasientimizdə, eyni zamanda da ayaq yoluna getmək üçün, defikasiya aktının normallaşması üçün biz dərman preparatları təyin edirik. Və ondan sonra da həqiqətən də gözəl nəticə əldə edirik. Yəni, müəyyən müddətdən sonra, yəni bəzən pasientlərimiz deyir ki, ay doktor, mən bu dərmanı içirəm, istəyirəm, nə qədər sağalaram? Bu belə deyil. Yəni, pasient həkimlə əlbir olmalıdır. Yəni, xəstə öz həkiminə qulaq asmalıdır, inanmalıdır və onun dediklərinə riayət eləməlidir. O zaman çox gözəl nəticələr əldə edə bilərik. Aydındır. Mən düzdür deyirlər, daha çox kişilərdə yayılıb bu xəstəlik, ancaq mən qadınlarda daha çox müşahidə etmişəm. Babasil xəstəliyi barəsində danışmaq istəyirəm. Babasil xəstəyi ümumiyyətlə, belə deyim sizə, düz bağırsağımızın varikoz genişlənməsidir. Yəni, mən loru deyəcəm ki, bilənlər bilir, bilməyənlər də başa düşsün deyə. Yəni, düz bağırsağımızda vena damarları var. Necə qollarımızın üstündə, ayaqlarımızda venoz damar kələfi varsa, eyni şəkildə düz bağırsağımızda venoz və arterial damarlarının əhatə olunmuşdur. Babasil isə vena damarının venoz durğunluğu zamanı əmələ gələn bir şeydir, şişkinlikdir. Yəni, necə ayaqda şişirsə, düz bağırsağımızda da olan bir şişkinlik əmələ gəlir. Bunun da bir neçə səbəbləri var. Əlbəttə, oturaq həyat tərzidir, düzgün qidalanma rejiminin olmamasıdır və yaxud da kron xəstəliyi deyilən bir xəstəlik var. Tez-tez ayaq yoluna getmək, gün ərzində 10 dəfə, 15 dəfə ayaq yoluna gedən pasientlər olur. Bəli, kron xəstəliyi deyilər buna. Bu xəstəliklər zamanında həmin o divarın, selektiv qişanın belə deyim, zədələnməsi nəticəsində həmin o damar travmaya uğrayır və belə deyim, vena damarlarının genişlənməsi baş verir. Və buradan qeyd edim ki, babasil özü iki cür olur, daxili və xarici babasillər. Daxili babasillərdə özləri də 4 yerə bölünür. Birinci, ikinci, üçüncü, dördüncü dərəcə olur. Yəni, bunlar da bu zaman aşamasında, məsələn, 5 il ərzində bu əziyyəti çəkibdir, 2 il mi olub, 3 il mi olub, biz həkimlər tərəfindən müayinə olunur və müayinə zamanı anaskop xüsusi cihazımız var, anaskop aləti var ki, bu anaskop vasitəsilə biz baxırıq, baxış keçirik, babasil düyünləri hansı istiqamətdədir, onu görürük, neçənci dərəcədir və onları təyin edirik. Ondan sonra xəstə əgər dərman preparatı lazımdırsa, konservativ yerli xüsusi məlhəmlər və yaxud da dərman venatoniklər qəbul edir xəstələrdə və burada babasillər geriyə çəkilmə olur, qidalanmasına fikir vermək şərti ilə. Bu doğuşdan sonra da yaranan... Əlbəttə, ən çox hamilə xanımlarımızda doğuş, yəni həm hamiləlik zamanı, həm doğuşdan sonra yarana bilər. Yəni, illa ki, bu demək deyil ki, əlbəttə ki, təbii doğumda olur. Xeyr, belə bir şey yoxdur. Bəli, %80-90% deyərdim ki, təbii doğumlardan sonra olur. Amma kesəriyyə doğuşlarda da inandırım sizi ki, yəni bu babasil xəstəliyindən əziyyət çəkən pasientlərimiz çox olur. Ona görə də yəni sizlərin sayəsində, belə deyim, həm efirlərin sayəsində artıq insanlarımız çox şükürlər olsun ki, bilinçlənirlər və doğru mütəxəssisə gedirlər, belə deyim. Və doğru mütəxəssisə getdiyi zamanda bizə doğru yönləndiririk. Ondan sonra da xəstələrimizə xeyirli bir effekt olur. Yəni vaxtında hamiləlik zamanı bizə baş bulunduqları zaman biz xüsusi dərman preparatları təyin edirik. Yerli məlhəmlər və venatonik dərman
preparatları təyin edərək onların qarşısını, yəni babasının daha 4-cü dərəcəyə keçməsinin qarşısını alır. İlkin mərhələ nədən başlayır artıq? Xəstə necə bilə bilər ki, artıq bunda babasildir? Xəstə bəzən insan onu, xəstə onun fərqinə varmır, aydın, məsələn, qanamalar olur. Bir çox proseslər baş verir, ancaq həkimə gedib çatanda artıq gec olur. İlkin nədə bilsin ki, artıq xəstə bu xəstəliyə tutulub. Bəli, yəni belə deyərdim, çox gözəl sualdır, bunu da qeyd edeyim. Yəni xəstələrimiz ən çox ayaq yoluna getdikləri zaman, defekat saxtı zamanı çətinliyin olmasından, gərginliyin olmasından, qaşınma hissinin olmasından, qanama hissinin olmasından, acışma, ağrı hissinin olmasından şikayət edirlər. Məsələn, çox vaxt bizim çox xəstələrimiz elə bilirlər ki, əgər bunda babası qaşınma varsa, bunda qurd xəstəliyi var. Xeyr, əslən bu belə deyil. Ona görə də bunu babasil xəstəliyin birinci ilə əlamətlərindən biri qaşınma hissiyyatının olmasıdır. Ayaq yoluna gedərkən və yaxud da normalda oturduğu zaman anal bölgədə qaşınma hissinin olmasıdır. Və bu zamanda baxırsan xəstələrimizin bir çoxunda babasil zamanı qanama riski olur, qanayır xəstələrimiz. Xəstələrimiz bəzən deyir ki, doktor olmaz mən bunu dərman müalicəsi ilə və yaxud da nə iləsə bir türkə çarə ilə bir şey eləyim. Deyirəm, qətiyyən olmaz. Çünki əgər daha öncələr, əlbəttə bu kimə aiddir? Daha öncə müalicə almış xəstələrimizə aiddir. Daha öncə almış xəstə əgər müalicəni alıbsa və bunda qanama davam edirsə, artıq buna demək ki, dərman müalicəsinin faydası yoxdur. Əməliyyat olmalıdır. Bəli, mütləq əməliyyat olmalıdır. Yəni bu xəstələrimizi biz bilinçləndiririk, məlumatlandırırıq, artıq özləri də dərk elədikdən sonra ki, bəli, əlbəttə ki, burada artıq mən bir sürü dərman istifadə etmişəm, faydası yoxdur. Çünki bunlara niyə görə mən deyirəm, əməliyyat vaxtında lazımdır. Xəstələrimizi vaxtında əməliyyat eləməyəndə anal çatlar haqqında danışacağım ilerleyen dəqiqələrdə. Yəni bu zaman düz bağırsaqdan nəcis keçərkən, bilirsiniz, işlək bir bölgədir. Yəni düz bağırsaq nəcis keçərkən həmin o nahiyədə iltihablaşma riski çox böyükdür və irinli absenin hətta qanqrenaya qədər yol açan bir infeksiyon xəstəliklər ola bilər və bir 6 ay bundan qabaq bizə bir xanım müraciət eləmişdi. Əfsuslar olsun ki, çox gec idi artıq. Bu xanımda anal çat olub, üstünə düşməyibdi. Keçər-keçər özdə ali savadlı bir xanım idi. Və anaerobik infeksiya düşmüşdü bunun həmin anal çatına. Anaerobik infeksiyada bir həftə, 3 gün, 4 gün ərzində necə ki barmaqlarımızda qanqren olur, anal bölgədə də sürətli bir şəkildə aşağıdan yuxarıya qədər yayılan bir qanqrenalaşma baş verir. Ona görə də artıq bunu xilas eləmək düzdür. Əfsuslar olsun ki, mümkün olmadı. Xəstəni bəli, xilas bəli, etmək. Bəli, çünki artıq anaerobik infeksiya bir şeydir ki, artıq qanqrenalaşma gedir. Özdə, yəni barmaqdan fərqli olaraq anal bölgədə kiçik çanaq orqanlarına kiçik geçiş yaptığı zaman artıq burada xilas eləmək çox çətin məsələdir. Ona görə də mümkün qədər vaxtında üstə düşmək. Mən istəyərdim ki, yəni inşallah necə ki, xaricdə xəstələr ildə bir dəfə, 6 aydan bir dəfə bir check-up müayinəsindən keçirlərsə, bunu da bir check-up müayinəsi halində gətirsələr, yəni düz bağırsaq, yoğun bağırsaq problemlərini, həm erkən diaqnoz qoymaq, yəni indi onu da deyim, bəzən xəstələrimiz bizə müraciət edirlər, elə bilirlər babasil xəstəliyidir və babasilən dolayı qanayırlar. Gəlirlər, baxırıq, mən kolonoskopiya elətdirirəm, baxıram, görəm ki, bəd xəstəlik xərçəngdir, artıq düz bağırsaq xərçəngidir. Çox geniş yayılır. Bəli, özü acil bir şəkildə gətirirlər ki, doktor, bax, qanamalı xəstədir, rayondan gəlib, sən Allah tez əməliyyat elə. Belə bir şey yoxdur. Mütləq, yəni hər halda mən bu şeyə üstünlük vermirəm. Çünki kolonoskopiya zamanı araşdırırıq, baxırıq ki, bəli, burada düz bağırsağın adenokarsinomaları olur. Biz onları yönləndiririk xüsusi onkoloji mərkəzə və onkologiyada əlbəttə bu həkim onkoloq, ümumi cərrah onkoloq tərəfindən bu əməliyyatlar yerinə yetirilir. Əgər ki, babasil problemi isə də bizim tərəfdən yerinə yetirilir və yüksək səviyyədə müasir üsullarla. Eyni zamanda belə bir məlumat da var ki, babasil tək sonradan qazanılmış xəstəlik deyil, eyni zamanda irsi də keçə bilər. Bəli. Mən belə deyim, %99 deyərdim ki, irsiq keçən bir xəstəlikdir, babasil xəstəliyi. Genəldə bizim pasiyentlər müraciət edəndə biz baxırıq, soruşuram ki, ailədə, anada, atada, xalada, bibidə kimdə var bu xəstəlik? Bəli, ya ana tərəf, ya ata tərəf %99 bu problemdən əziyyət çəkib. Sadəcə olaraq bilirsiniz, əvvəlki bizim müsəlmançılıq mentalitetimizə görə, inanın ki, bizə yaşlı insanlar müraciət edir. İllərdir, çox bərbat bir vəziyyətdə artıq bizim yanımıza gəlirlər. Mən də çox sevinirəm ki, artıq insanlarımız hal-hazırda media vasitəsilə də olsa bilinçlənirlər. Yəni biz də vəzifə, həkim olaraq vəzifəmiz ondan ibarətdir ki, insanlarımızı bilinçləndirək. Burada utanılacaq qətiyyən bir şey yoxdur. İranın özündə, Türkiyənin özündə başı bağlı, yəni müsəlman xanımları, hətta kişi həkimi bilə olsa normal müayinələrini ilətdirirlər. Çünki bu orqan bizim əsas vacib orqanlarımızdan biridir. Yəni Allah bu orqanı bizə veribdir. Təbii ki. Siz onunla
bağlı bize videolar getirmişsiniz. Bəli. Onu istərdim biz tamaşaçılarımıza göstərək. Mən istəyərdim ki, bant ligasyon haqqında ilk başta, bax bu rezin, yəni tapancadır bu aləti, loru dildə desəm. Və bunun bir ucluğu var. Həmin o ucluqda biz, görsünüz, rezin həlqələr ucluq takılır, sonra rezin həlqələr takılır. Bu alətin avadanlığın bir ucu da sorucuya bağlanır və xüsusi anaskop vasitəsilə biz gidirik, bax o babasının düğünüdür və həmin o rezin həlqələr keçid edir babasının dibinə və boğma üsulunu həyata keçirdir və 3 gündən 5 günə qədər babasının düğünü öz-özünə quruyaraq düşür və yerində xırda bir nöqtə kimi bir yer qalır. Həmin o nöqtədə haradasa bir ay ərzində tamamən bərpa olur və bu da ofis tipli əməliyyat sayılır, belə deyim sizə. Yəni qısa zamanda yerlikləşdirmə altında bu əməliyyatı icra eləmək olar. Xəstə normal, öz normal yaşam fəaliyyətinə qayıda bilər. Yəni qətiyyən qorxusuz bir üsulu. Bir dənə də üsulumuz var idi bizim. Yəni o böyük bir üsuldu. Bu görüntülərlə olan bir üsullardı. Yəni əfsus olsun ki, gətirməmişəm. O lazer üsulu da ən çox insanlarımız tərəfindən tərcih edilən bir üsuldu. İndi bu üsul haqqında danışmaq istəyirəm. Longo üsulu nədir? Longo üsulunda bax gördüyünüz kimi xüsusi bir cihaz daxil olur düz bağırsağa və burada görürsünüz babasil düyünləri boşalır, düyünləri boşalır və biz həmin o babasil düyünlərin sirkulyar nə deməkdir? Yəni ki, həlqəvi formada tikişlər ataraq, yəni bütün düz bağırsaqda olan, həmin o nahiyyədə olan babasil düyünlərin tikişlər ataraq biz onlara bax bu cihaz vasitə və bu cihazın ətrafında sirkulyar olaraq steplerlər var. Bu stepler nə edir? Həm eyni zamanda bu alət həmin bu vasil düyünləri kəsir, eyni zamanda da steplerlə bərabər bərkidir onu. Yəni, çox gözəl bir alətdir, çox gözəl, hətta bağırsaq sallanmalarını, uzanmalarını da aradan qaldıran bir alətdir. Yəni, xəstədə çox gözəl bir nəticə. Əməliyyat neçə dəqiqədə var? Əməliyyat harada 30 dəqiqə çəkir bizim bu əməliyyatımız və yüksək nəticələrimiz var həqiqətən bundan bağlı olaraq. Sadəcə olaraq xəstələrimizdə bir həftəlik defikasiya aktı zamanı yüngül ağrılar olur. Bu zamanda biz xüsusi ağrı kəsicilər və sıcaq su banyoları, isti su vannaları deyirik. Ya arxasında su tutacaq və yaxud da ləyəndə su düzəldib otura bilər. Gün ərzində 3-4 dəfə bu çox faydalı fayda verir. Bu xəstəlikdən əziyyət çəkən xəstələr adətən soyuq vanna qəbul etmək üçün tuturlar ki, bu damar genişlənməsini sanki, necə deyərlər, yığır. Aha. Bəs isti vanna qəbul etmə əməliyyatdan sonra nə dərəcədə doğrudur? Belə deyim sizə. Yəni, burada nədir məsələ? Əsas odur ki, o yığdığına görə ağrı spazm gedə bilər. Amma bu Rusiya sisteminə aid bir, belə deyim, Rusların daha çox tərcih elədiyi bir üsuldur. Orada soyuq olduğu şey. Soyuq olduğuna görə. Amma əsasən illıq su vannası niyə deyirik? Əksinə o durğunluğu illıq su vannası türklərin tərcih elədikləri və Amerikanların tərcih elədiyi, siz özünüz də bilirsiniz, mən Türk Kolopraktoloji Cəmiyyətinin üzvüyəm, elə özüm də dünən gəlmişəm Türkiyədən, yəni bir kongre deyidik orada. Bunlara ən çox üstünlük verilir, yəni isti su vannalarına, isti deyəndə qaynar olmayacaq, illıq su vannası olacaqdır. Və bu zamanda həmin oradakı o dedi yaxı venoz durğunluq, isti o həmin o durğunluğu aradan qaldırır, qan dövranını yaxşılaşdırır, bərpa eləyir. Ona görə də yəni genişlənmə verir. Oradakı durğunluq da oradakı durğunluq aradan qalxır. Yəni belə deyim, durğunluq nədir? Bir yerə yığılır, kamuk halına gətirir, ağrı spazm verir. Amma isti su vanna üçün də o spazm o şey elə bir açıq götürülür orada, yumşalır, boşalır və xəstəmiz, pasientimiz sakitləşir. Belə deyim sizə. Məntiq bundan ibarətdir. Yəni əsasən, yəni soğuq, mən soğuğun əksinə soğuq və sıcaq deyirdilər onlar ruslar, belə deyim. Əvvəl buzu tuturdular, sonra nə bilim isti suya aç ki, orada qan dövranı bərpa olsun. Amma bunu qətiyyən indi ki, indiki tip belə deyim, müasir dövrdə bunu etməyir. Bəli, xeyr. Əksinə illıq su vannaları, bu daha çox oradakı durğunluğu, oradakı sərtliyi, bəzən olur tromplaşmış babasillər olurlar ki, biz bunlara isti su vannası deyirik, orada get-gedə həmin o tromp yumuşalır. Yəni, bunlar çox faydalıdır pasientlərə. Söhbətimiz əsnasında siz anal çatlardan da bəhs etdiniz. İstərdim onu anal çatlar barəsində daha ətraflı bir danışaq biz. Yaranma səbəbləri nədir? Hansı vaxtında üstünə düşülməsə hansı səbəb, problemlərə səbəb ola bilər? Belə deyim, düz bağırsağın anal çatlarda həmçinin oturaq həyat tərzindən, qəbizlikdən, ishaldan və yaxud da belə deyim, quru yeməklərə çox istifadə edəndə acılı, istiyotlu, təbii doğum, hamiləlik və təbii doğuşdan sonra yarana bilər, qəbizlik problemi zamanı yarana bilər. Yəni, bunu qeyd edeyim ki, bəli, bu zaman kəskin ağrılar olur. Bəzən olur ki, xroniki anal çat olur, o qədər ağrı vermir, amma kəskin anal çatlarda inanırım sizə ki, xəstələr artıq o formada ağrı çəkirlər ki, tez mənə əməliyyatxanaya al, yəni bu vəziyyətdə. Hətta babasının ağrısına harada dözmək olur, amma anal çatın ağrısına dözmək olmur.
Ona görə də biz bu xəstələrə müayinə əsasına baxırıq. Xəstədə deyirik ki, soruşduğumuz zaman görürsən ki, damcı formasında qan axmaları olur ən çox. Bir ayaq yoluna gedəndə defekasiyadan sonra damcı formasında belə qan düşür. Və ya da qan köpükləri. Bəli, bəli. Yəni köpük yox, damcı formasında olur anal çatlarda ən çox. Çünki orada yarıq olduğuna görə çat adı üstündə də çatlayıb bağırsaq, tam nəcis gəlib keçib həmin ona direnəndə orada damcı formasında qanama baş verir. Ona görə də bu zamanda əlbəttə biz yenə də yerli məlhəmlər, isti su vannaları, qidalanma rejiminin doğru olmasını, acılı, istiotlu, tamatlı, alkolik içəcəklərin aradan qalxmasını məsləhət görürük. Amma əlbəttə bunlarla yanaşı, bunları edərkən də əgər fayda vermirsə xəstəyə, onda biz artıq operativ, yəni əməliyyat məsləhət görürük. Bu əməliyyatda qətiyyən narahat olmasınlar. 10 dəqiqə, 15 dəqiqə ərzində keçən bir əməliyyat üsuludur. Yəni orada bir taktika var ki, yəni qısa zamanda həyata keçirilib. Hətta biz səhər xəstəmizə əməliyyat edib axşam buraxa da bilərik evə. Bu qədər yəni qapalı üsulla bir əməliyyatdır. Halbuki əvvəlki əməliyyatlar daha travmatik, daha ağır, daha xəstəmiz üzü qoyulub bir ay müddətinə yatırdılar. Çox çətinliklə atladırdılar bunu. Amma hal-hazırda məsələn indi özüm də sizin verilişə gəlmədən öncə bir əməliyyatımız vardı. Ona elədik. Anal çat var idi, həm gemoroy var idi. Yəni çox rahat xəstəmiz artıq Paulov danışır, yəni məlumat almışam. Yəni bu əməliyyatdan nəyin qorxmasınlar, yəni nəyin ki qorxmasınlar, eyni zamanda da çəkinməsinlər. Bəli, çox çünki insan utanır sanki. Qətiyyən, qətiyyən, şükürlər olsun ki, yəni xanım həkimlərimiz var artıq, xanımlarımız ən çox bundan çəkinirdilər. Yəni vaxtında müraciət elədikləri zaman, vaxtında diaqnoz qoyanda inandırım sizi ki, yəni bağırsaq xərçənginindən bilə qorunmuş olurlar. Yəni erkən diaqnoz bağırsaq xərçənginin bilə qarşısını alır. Təbii ki, yəni, gözlədikcə bəli. Artıq daha böyük problemlər yaradır. Bir də çox üzr istəyirəm. Yəni mən bir şey demək istəyirdim. Bu həm babasildə, həm analı çatda biz lazer üsulu əməliyyatlara çox üstünlük veririk. Niyə görə insanlarımız arasında daha çox gəlib, daha az travmatik olur. Yəni bu əməliyyatlardan, yəni hətta rezin həlqə də çox qəşəngdir. Eyni zamanda da lazer üsulu əgər böyük gemorollarımız varsa lazer üsulu əməliyyatlara da üstünlük veririk. Bunlar da çox gözəl nəticələr verir xəstələrdə və xəstə tez bərpa olur və əmək qabiliyyətinin tez bərpa olunduğuna görə sevinirlər. Məsələn iş adamları olur, iş xanımları olur. Ki, gəlirlər bizə müraciət edirlər ki, mən nə vaxt bərpa olacağım? 3 gündən sonra, 2 gündən sonra artıq xəstə normal həyat fəaliyyətinə qayıda bilər. Qətiyyən narahat olmasınlar bu arada. Aydındır. Bəs doktor, rektosiliya xəstəliyi nədir? Bu barədə nə deyə bilərsiniz? Aha, çox sağ olun verdiniz sualı görə. Yəni, bunu deyim, rektosiliya xəstəliyi ümumiyyətlə xanımlarda daha çox yayılıb. O demək deyil ki, kişilərdə yayılmı, yəni kişilərdə yoxdur bu xəstəlik. Amma daha çox xanımlarda. Nədən? Rektosiliya düz bağırsağın qrijası, belə deyimsə, düz bağırsağın uşaqlıq yoluna sallanması deməkdir. Yəni düz bağırsaq uşaqlıq yoluna sallananda xəstəmiz bizə gəldiyi zaman deyir ki, mən ayaq yoluna defekasiya aktı zamanı getdiyim zaman barmağım vasitəsilə, əllərimlə yanlarımdan kömək edirəm və yaxud da vaginadan uşaqlıq yoluna daxil olaraq düz bağırsağına barmağım vasitəsilə kömək edir ki, orada nəcis çıxsın. Təsəvvür edirsiniz, kamok yumaq şəklində əmələ gətirir. Gəlib nəcis gələndə düz bağırsaqdan çıxmaq istəyəndə orada bir balon kimi düz bağırsaq şişir və nəcis ora yığılır və uşaqlıq yolunda başlayır şişkinlik əmələ gəlməyə. Ona görə də bu xəstəlik zamanı bir ginekoloqa gedə bilər, ginekoloq tərəfindən də bu diaqnoz qoyula bilər, bir proktoloqun yanına gələ bilər, proktoloq tərəfindən də qoyulur. Bunun zaman əlbəttə ki, dərman müalicəsinin heç bir effekti olmayacaqdır. Bəzən, bəli... Artıq bu birbaşa əməliyyatdır. Bəli, bəli, birbaşa əməliyyatdır. Burada həmin o uşaqlıq yolu ilə düz bağırsaq arasında bir pərdə var ki, zar var. Həmin o zarın gevşəməsi, yəni yumuşalması zamanı, elastikiyyətin itirməsi zamanı bərpa olur, yəni olur bu xəstəlik əmələ gəlir. Burada düz bağırsaq uşaq yoluna sallanması baş verir. Və bu zaman biz nə edirik? Əlbəttə həmin o nakədə olan əlavə olan o düz bağırsağı əməliyyat edirik. Arxa karparafiyaya və yaxud da aralıq bölgəsindən girib biz setka qoyuruq ora ki, həmin nakədə yəni ki, bir də problem yaranmasın. Bu ən çox nə zaman yaranır? Niyə görə kişilərdə dedim yaranır? Bəzən kişilərimiz düz bağırsaqda ən çox babasil xəstəliyi olur, perianal fistullar olur, bəzən baxırsan yoğun bağırsaqda qəbizlik problemi olur və bu zamanda bunlar əziyyətli ayaq yoluna getdiklərinə görə burada da həmin o cinsiyyət orqanı ilə eyni zamanda düz bağırsaq arasındakı zar arasında gevşəmə olur. Düzdür, bunlarda çox az miqdarda olur, deyərdim ki, 1-2% belə, amma qalan hamısı xanımlarımızda olur. Çünki xanımlarımız ana olmalıdır və hamiləlik zamanı
və hamiləlikdən sonra da, doğuşdan sonra da bunda düz bağırsağında herniyası olma və rektasili xəstəliyə əmələ gələ bilər. Amma bundan da qətiyyən narahat olmasınlar. Yenə deyirəm, həm aralıq nahiyyəsində meş qoyuruq, meş demək, setka deməkdir. Hı-hı. Setka qoyuruq, qətiyyən burada qanama, ağrısızı olmur, xəstə normal fəaliyyətdə qayıdır. Aydındır, çox təşəkkür edirik ətraflı məlumatlar üçün, dəvətimizi qəbul edib gəldiyiniz üçün. Bax belə, hörmətli tamaşaçılar, bizim verilişimiz burada yekunlaşır. Sağlamlığımızın qeydinə qalaq. Sağ olun.